Ve sonda sabah metronun grafikinde değişiklik olacak. Tofiq Bəhramov adına Respublika Stadionunda Qarabağ UEFA Avropa Konferans Ligasının playoff mərhələsində Fransanın Marsel klubu ilə qarşılaşacaq. Oyun saat 21:45-də başladığından stadionda qarşılaşmanı izləyən azarkeşlərin daşınması məqsədi ilə metropolitenin iş rejimində müvafiq dəyişiklik edilib. Gənclik Nəriman Nərimanov ve 28 may stansiyaları fevralın 24-dən 25-nə keçən gecə saat 1-ə dək sərnişinlərə açıq olacaq.